Özümüzün tariximiz o kadar müəmmalı, ziddiyyətli məsələlərlə doğdu. Ahırını çıxardılar, güya biz dinlendim, mən Talış'dan əvvələ gəlmişim yəni. Talış'ın özü də Türk'dü. Onları o Farslar anladılar, Fars dili. O Talış dağında yaşadığı için onların dilleri de mən. 38 forma Türk var kardeşim, Qaqazlar var, Kaçperesi. Ama Türk'tü. Qaqazlar Türk'tü, he. Hungari, Vengriya, nədir? Bu məsələsini deyirsiniz, indi Talışda deyəcək bizə niyə belə deyirsiniz, amma... O, yox, gitsin, geçsin, oxusun. Mənbəyini deyim, geçsin, oxusun qədim şeylərdən. Bunlar ayrılıb gələnlərdilər. Talışlar, elə belə adam deyirlər, onlar çox qabiliyyətli, doğrudan da onların savadçısına savad çatmaz, doğrudan da qanunpərəst. Həqiqəti demək lazım. Bu belədir, qardaşım. Özünü hesab edirsə, Talış hesab eləsin. Ne eləsin, özlərini hesab edirsin, amma bu belə dəqiqətdir.